Paşinyan yeni Azərbaycanı hədələyib. Konkret Sputnik Armeniya istinadla xəbər verir ki, ötən gün Ermənistan parlamentində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə bağlı sualı cavablandıran Nikol Paşinyan təşkilata müraciətin hər an qüvvədə olduğunu bildirib. Biz Azərbaycanın işğalı ilə əlaqədar kollektiv müqavilə təşkilatı ölkələrinə müraciət etmək imkanını unutmuruq Paşinyan deyib. Onun bu cavabı erməniləri sakitləşdirmək üçün verilsə də Azərbaycana hədə kimi səslənib. Ehtiyac olarsa Ermənistan KTMT-yə 4-cü maddəyə əsasən müraciət edəcək. Bu maddəyə əsasən dövlətlərdən biri təcavüzə məruz qalsa, bu təşkilatın qalan tərəfdaşları tərəfindən hamıya qarşı təcavüz kimi qiymətləndiriləcək baş nazir öz ordusundan yox KTMT-yə güvəndiyini göstərib.